bizdən. İsimlimək isimsiz yiyəlik əvəzliklərinin düzgün yerini tapağımızı istəyir. Biz bilirik ki, yəni əvəzlikləri iki qrupa bölünür: isimli və isimsiz yiyəlik əvəzlikləri. İsimli yəni əvəzlikləri özündən sonra isim tələb edir. İsimsiz yiyəlik əvəzlikləri isə özündən sonra məsələn bağlayıcı Otiyəki məsələn or bağlayıcısı, to be felinin zaman formaları, am is art, was were, daha sonra durğu işarələri, nöqtə, vergül, sual işarəsi və onlardan onlardan bərabər işlədilər. İsimsiz yəniyəvəzliklərindən sonra bunlar gəlir. Amma isimli yəniyəvəzliklərindən sonra isim işlədə bilərik, sifət üstə gələk isim işlədə bilərik. Gəlin testimizə keçək. Baxırıq testimizə. Deməli baxırıq burada project sözünü görürük, layihə sözünü görürük. Özündən sonra isim gəlirsə biz isimlilik yəliyəvəzliyindən istifadə edəcəyik. Daha sonra isə görün ki, cümləmiz bitir. Cümlə bitirsə, bu nə deməkdir? Cümlə bitirsə bu o deməkdir ki, artıq isim yoxdur. Deməli biz hansı yəliyəvəzliyindən istifadə edəcəyik? İsimsiz yəliyəvəzliyindən istifadə edəcəyik. Birdə düzgün variantımız olacaq e bəndi. E project is better than mine. Deməli uşaqlar baxın siz də bu, buradan xüsusi bir məqam kimi nə qeyd edə bilərəm bilirik ki ə, deməli his və ə, its ə, his və ə, deməli It yeriyəvəzlikləri həm e, isimlidir, həm də isimsizdir. Lakin bunlar arasında fərq ondan nə, nədən ibarətdir? Bunlar amonim əvəzliklərdir. Bunlar arasında fərq ondan ibarətdir ki, e, qəti şəkildə, qəti şəkildə e, siz it e, deməli, it is cümlənin sonunda işlədə bilməsiniz. Məsələn, görək ki, B variantından İkinci variantında e, it's very. Məsələn mən şagidlərdə adətən e, bəzi məqamlarda müşahidə edirəm ki, it's cümlənin sonunda verilir. Bir şey möhkəm yadınızda saxlayın ki, it's cümlənin sonunda işlənmir. Burada düzgün variantımız olacaq E bəndi. Your perfect is better than mine. Sənin layihən e, mənimkindən daha yaxşıdır. Hamınıza lahiyyələrinizin xeyirli, uğurlu olması, daha yaxşı olması müddiyle keçirəm ikinci sualımıza.